Hər vaxtınız xeyir olsun. İstəkli izləyicilər, diqqət mərkəzindən Nigar Sabirqızının təqdimatında baxırsınız. İranın Azərbaycana qarşı qərəzli siyasəti davam edir. Bunun səbəbləri və gözlənilən nəticələr barədə siyasi şərhçi Şahin Cəfərli ilə müzakirə aparacaq. Hoş gəlmiş Şahin Məhəm, studiyamıza. Çox sağ olun. Şahin Məhəm, İranla Azərbaycan arasında münasibətlər zaman-zaman gərginləşir. İstər torpaqlarımızın 30 illik işğalda qaldığı dövrdə, istər müharibə dövründə və sonrakı dövrdə biz İranın hər zaman Ermənistanı dəstəklədiyinin şahid olmuş. Elə bu sualla başlamaq istəyirəm. Nədir İranın Azərbaycana qarşı bu cür qərəzli münasibətinin səbəbində duran amillər? Sizin də qeyd etdiyiniz kimi, ötən 30 illik müddətdə, yəni Azərbaycan Respublikasının müstəqillik əldə etdiyi dövrdən üzübəri, zaman-zaman Azərbaycan-İran münasibətlərində gərginlik müşahidə olunub. Təbii ki, bu gərginliklərin əsas mənbəyi Azərbaycan deyil, qarşı tərəf olub. Məsələn, mənim yadımdadır 2001-ci ildə Xəzər dənizində Alov Şərq strukturunda, yataqlarında tədqiqat aparan Azərbaycan gəmisinə İran hərbi gəmiləri və təyyarələri tərəfindən bir hücum imitasiyası həyata keçirilmişdi. Azərbaycanı təhdid etmişlər. Çünki İran həmin yataqları öz ərazisi, yəni İran milli sektoruna düşdüyünü iddia etmişdi. Həmin vaxtda yadınızdadırsa Azərbaycan-Türkiyə münasibətlərində növbəti inkişaf mərhələsi yaşanırdı və Azərbaycan müraciəti əsasında da Türkiyə rəhbərliyi Türk ulduzları eskadrilyasını Bakıya göndərdi və onların azadlıq meydanı üzərində və Xəzər üzərində nümunəvi uçuşlarından sonra, yəni İrana bir növ xəbərdarlığından sonra İran geri çəkilməyə məcbur oldu. Eləcə də yenə xatırlamaq olar 2012-ci ildə Eurovision yarışmasında, Bakıda keçirilən yarışması dövründə birdən-birə bizim Təbrizdəki başkonsulluğumuzun binası qarşısında bir kütləvi aksiyalar təşkil olunmağa başladı. Yəni sırf Azərbaycanın öz daxili işi ilə bağlı İran bu məsələlərə müdaxilə etmək cəhdi göstərdi. Təbii ki, Azərbaycan tərəfindən də analoji cavablar verildi. Yəni ümumilikdə İranın Azərbaycanın müstəqilliyi ilə bağlı bir problemi var. Yəni müstəqil, suveren, inkişaf etmiş, demokratik və dünyəvi Azərbaycan Respublikası İran rejiminin baxışı nöqteyi nəzərdən yanaşsaq, onlar üçün bir təhlükə təşkil edir. Çünki belə bir uğurlu bir dövlət modeli şimalda onların rəyinə görə İranın içərisinə ciddi təsir göstərə bilər. Yəni, orada biz bilirik ki, bizim milyonlarla soydaş hesab etdiyimiz azərbaycanlılar, türk dilli insanlar yaşayır. Və İran rejimi ehtiyatlanır ki, belə bir uğurlu Azərbaycan dövləti modeli şimalda mövcud olarsa, bu, cənubdakı azərbaycanlılara, türklərə təsir göstərə bilər. Və onlar da öz növbəsində bir milli azadlıq hərəkatına başlaya bilərlər. Ya müstəqillik uğrunda, ya da ki, şimala birləşmək uğrunda bir onlar arasında bir meyl yarana bilər. Çünki yəni belə bir Azərbaycan, yəni inkişaf etmiş, demokratik, dünyəvi bir Azərbaycan Respublikası onlar üçün bir cazibə mərkəzinə çevrilə bilər. Ona görə İran maraqlıdır ki, Azərbaycan daim problemlərin içində boğuşsun, o cümlədən də ermənilərlə olan problemlərini, Qarabağ məsələsini həll eləyə bilməsin. Çünki nə qədər ki bizim ermənilərlə bu problemimiz davam edir, istər-istəməz Azərbaycan dövlətinin də xalqının da əsas diqqət və enerjisi məhz o məsələyə yönəlir. Və biz digər ümumilli vəzifələri həyata keçirməkdən ya diqqətimiz yayınır, ya gücümüz, enerjimiz yetmir. Ona görə İran maraqlıdır ki, hər zaman bu problem qalsın. Əslində, məsələn, Ermənistan rəhbərliyi də bunu dərk eləməlidir ki, yəni bu problemin, yəni İranın onlara olan münasibəti heç də ermənilərə canıyananlıqdan qaynaqlanmır. Yəni İran elə maraqlıdır ki, biz burada ermənilərlə daim konfliktdə olaq, bir-birimizi qıraq. Yəni bu Azərbaycanın maraqlarına zidd olduğu kimi Ermənistanın da maraqlarına zidd. Amma təəssüf ki, Ermənistanda bu dərk etməni biz müşahidə eləmirik. Yəni ermənilər əvvəl-axır dərk eləməlidir ki, nə qədər ki bu bölgədə Azərbaycanla, Türkiyə ilə onların problemləri davam eləyir, Ermənistanın heç bir inkişaf perspektivi yoxdur və ola da bilməz. Yəni ona görə də burada çalışmaq lazımdır erməni cəmiyyəti mi, ya erməni hökuməti mi bunu dərk eləsin və onlar da İranın bu yardımlarından öz destruktiv əməlləri üçün bir qaynaq kimi, mənbə kimi, bir dəstək kimi istifadə eləməsinlər. Onlar da əgər bunu dərk eləyərsə və hər iki dövlətdə, hər iki toplumda bu problemi nəhayət ki həlli yönündə bir qərarlılıq, iradə olarsa, biz bu problemləri həll eləyə bilərik. Amma nə qədər ki, tutaq ki, Ermənistan İranda özünə bir müttəfiq kimi müttəfiq axtarışına çıxır və yaxud da digər dövlətləri cəlb eləyərək destruktiv bir mövqe ortaya qoyur. Bu bununla əslində Azərbaycana qarşı bəlkə nəyəsə nail ola bilməzlər əslində. Bir ilk növbədə özlərinə bunu ziyan eləyirlər. Yəni Ermənistan da bunu dərk eləməlidir ki, yəni bayaq dediyim kimi İranın bu siyasəti onlara sanki dəstək verirmiş kimi
bir görüntü sərgiləməsi heç də Ermənistanın da maraqlarına uyğun deyil. Şahin, İran və Ermənistan münasibətlərinə qayıdacağım, amma istəyirəm son günlərin əsas müzakirə mövzusu olan İranın Azərbaycanla sərhəddə keçirdiyi təlimlər barədə danışaq. Bu təlimlərə İran köhnə texnikaları, hərbi texnikaları cəlb edib, amma sanki bu texnikalarla da Azərbaycana bir hədə qorxu gəlmək istəyir. Biz bilirik ki, yadımızdadır ki, dəfələrlə İran səhvən ya başqa ölkəyə məxsus təyyarəni vurub, ya öz digər təlimlərdə öz hərbi gəmisini vurub və s. Bu cür orduya malik bir ölkənin başqasına meydan oxumağa çalışması gülməli görünmürmü? İran ötən ildə bu cür təlimlər keçirmişdi. Elə ötən ilin təxminən bu günləri payızında bizim cənub şərq sərhədlərimizdə bir Xeybərin Fatihləri adı altında bir təlimlər keçirmişlər. Bununla da bu 629-cu ildə Xeybərdə müsəlmanlarla yahudilər arasında bir hərbi toqquşma olub və müsəlmanlar qalib gəlib. Yəni ona bir ithafən belə bir ad qoymuşdular. Güya ki burada bu regionda bunlar siyanizmə qarşı mübarizə aparırlar. Yəni güya ki Azərbaycan siyanizmin təsir dairəsində olan ölkədir. Bunlar da buna qarşı burada mübarizə. Yəni öz əməllərinə bir növ legitimlik qazandırmaq nöqteyi nəzərindən bu cür adlar da qoyurlar təlimlərinə. Təbii ki onların təlimləri Azərbaycanı qorxutmur, amma hər halda Azərbaycan öz siyasətində təbii ki, bu potensial təhdidi nəzərə almalıdır. Yəni, bəli, sizin də qeyd etdiyiniz kimi İranın heç də müasir texnikaları ilə öyünməyə çox da haqqı yoxdur, amma hər halda İranın da hərbi potensialı var. Raketləri var, son vaxtlar dron texnologiyalarını inkişaf etdirirlər, Rusiyaya da bilirsiniz ki, Ukrayna müharibəsində ciddi yardım edirlər. Hər halda yəni, bunu bir potensial təhdid olaraq Azərbaycan öz siyasətində nəzərə almalıdır və əslində alır. Yəni, Azərbaycan da öz növbəsində müəyyən müttəfiqliklər qurur, əməkdaşlıqlar qurur. Yəni Türkiyə ilə burada hərbi müttəfiqliyin önəmi təbii ki çox böyükdür. Eləcə də Azərbaycan-İsrail münasibətləri, yəni əslində yəni Azərbaycan öz xarici siyasətini heç də digər dövlətlərin xoşuna gəlir və ya gəlmir bu prinsipdən qurmamalıdır və Azərbaycan müstəqil bir dövlət kimi istənilən digər dövlətlərlə hərbi əməkdaşlıq da qura bilər, müttəfiqlik münasibətləri də qura bilər. Yəni burada İranın siyasəti, İranın maraqları bizim üçün ikinci dərəcəli məsələdir. Yəni bu baxımdan bəli, bu mən hesab etmirəm ki, İran bu təlimləri ilə Azərbaycanı qorxuda bilər, amma hər halda Azərbaycan öz siyasətində bunu nəzərə almalıdır. Şahinəm, az öncə siz İranın Rusiya Ukrayna müharibəsində Ukraynaya hücumu zamanı hərbi dəstəyindən danışdınız. Nədir iki ölkəni, yəni Rusiya və İranı bir-birinə yaxınlaşdıran ortaq düşmənlər yoxsa? Yəni İran-Rusiya münasibətləri son illərdə ciddi inkişaf eləyir. Xüsusən yaxın şərq regionunda onların ortaq maraqları var. Yəni biz bilirik ki, Suriyada Bəşər Əsəd hökumətinin qorunmasında, qorunub saxlanılmasında bu iki dövlətin ciddi rolu oldu və orada bunların bir taktiki səviyyədə də olsa bir müttəfiqliyi mövcuddur. Eləcə də bir çox məsələyə münasibətdə, məsələn, tutaq ki, Qərblə geopolitik mübarizədə bu iki dövlətin maraqları üst-üstə düşür, İran və Rusiyanın. Bugünkü şəraitdə də əslində bu cür yardımlar heç vaxt qarşılıqsız olmur. Yəni, İran bu yardımı Rusiyaya göstərirsə, deməli, Rusiyadan da bir gözləntisi var və yaxud da Rusiyadan da almaq istədiyi nələrsə var. Məsələn, bu nə ola bilər? Məsələn, mən düşünürəm ki, bu İranın son həftələrdəki bu əvvəlki aylara nisbətən daha özgüvənli hərəkət etməsində bu amilin də təsiri var. Yəni, bax, ötənliki təlimləri mən misal çəkdim. Bəli. Həmin vaxt Rusiya özü də bu təlimlərə qarşı bir mövqe ortaya qoymuşdu ki, yəni bu cür şeylərə ehtiyac yoxdur. Azərbaycanla münasibətlərdə belə hədə qorxu gəlməyə ehtiyac yoxdur. Biz burada əməkdaşlıq eləməliyik. Yəni Rusiyanın mövqeyi bundan ibarət idi. Amma mən düşünürəm ki, bu Ukrayna məsələsində İranın Rusiyaya verdiyi dəstəkdən sonra Rusiyanın da bu mövqeyində müəyyən dəyişikliklər müşahidə olunur və onlar İranın artıq bu hədə qorxularına, təlimlərinə ötən dəfə olduğu qədər neqativ münasibət ortaya qoymurlar. Yəni İran Rusiyadan məncə müəyyən bir hərəkət sərbəstliyi almış ola bilər. Yəni Rusiya İranın müəyyən bu destruktiv fəaliyyətlərinə göz yummuş ola bilər. Yəni bu cür əməkdaşlıq bu hiss olunur iki ölkə arasında. Şahin, ümumiyyətlə tarixə də nəzər salanda biz görürük ki, İranın bir çox dövlətlərlə belə deyək ki, münasibətləri yoxdur. Bu İsraildir, bu Türkiyədir, bu Azərbaycandır. Yəni münasibətlərində gərginlik yaşanan ölkələri nəzərdə tuturam. Bu Səudiyyə Ərəbistanıdır. Nədir bunun kökündə dayanan səbəblər? Yəni sizcə İranın hazırki rejiminin apardığı siyasətdir yoxsa daha başqa səbəblər var burada? Təbii ki, burada həm tarixi kontekst var, həm də
İran rejiminin siyasetinden ve vizyonundan kaynaklanan problemler var. Yani İran qeyd etdiyiniz kimi regiondaşı əksər ölkələrlə problem yaşayır. Türkiyə ilə bir regional rəqibdir. Bu ölkənin, iki ölkənin maraqları regionda, bütün bu regionlarda toqquşur, Qafqazda toqquşur, Yaxın Şərqdə toqquşur. Eləcə də Səudi Ərəbistanı ilə İran arasında ciddi problemlərin olduğunu bilirik. Yəni bu iki İslami rejim arasında, dini rejim arasında ciddi bir antagonizm mövcuddur. İran bilirsiniz ki, öz xarici siyasətində Şiə faktorunu ciddi şəkildə önə çıxarır və onu Yaxın Şərqdəki siyasətində əsas istinad nöqtələrindən biri məhz bu məsəb faktorudur və bu məsələdə Səudiyyə sülaləsi ilə toqquşurlar. Səudiyyə sülaləsi sünni və vəhabi ideoloji, dini xəttinə malik olan və bunu həyata keçirən dövlətdir. Yəni, İran rejimi əslində bu ölkələrlə sülh şəraitində yaşamaq imkanları varkən agresiv siyasət aparan və digər dövlətlərin maraqlarına saygısızlık, hörmətsizlik göstərən bir rejim kimi çıxış edir və təsadüfi deyir ki, digər dövlətlər də təbii ki, öz maraqlarını qorumaq üçün İranın bu cəhdlərinə, regionda öz maraqlarını irəlilətmək cəhdlərinə ciddi şəkildə mane olurlar. Türkiyədə, Səudiyyə Ərəbistanı da, digər dövlətlər də. Yəni, bu baxımdan əslində İran rejimi öz daxilindən də arxain deyil. Çünki İran daxilində də, İran toplumunda da çox ciddi problemlər var. Məsələn, ərəblərlə bağlı problem var Xuzistan əyalətində, Sistan-Bəlucistan problemi var, Pakistanla sərhəddə bəlucular ciddi şəkildə narazıdır İran rejiminin siyasətindən, Kürdistan əyalətində kürdlərlə problemləri var, eləcə də bizim Azərbaycan türkləri ilə bağlı problemlər var. Yəni, bu cür daxili problemləri olan dövlət əslində həm də bu agresiv xarici siyasətini və xarici düşmən obrazına ehtiyac duyması həm də bundan qaynaqlanır ki, bu daxildəki problemləri, problemlərdən diqqəti yayındırsın və din faktorundan istifadə edərək hamını bu xarici düşmənlərə qarşı səfərbər eləsin. Və rejim maraqlıdır ki, əhali daxildəki problemləri unudaraq bu xarici düşmən obrazına köklənsin və bu məsələdə rejimi dəstəkləsin. Yəni, bu xarici düşmən obrazları daim bu rejimə lazımdır ki, əhalini öz ətrafında səfərbər eləyə bilsin. Yoxsa başqa bir şəkildə xarici düşmən obrazı olmasa, xaricdə ciddi problemlər olmasa, istər-istəməz əsas diqqət yönələcək ölkə daxili problemlərə. Burada isə rejimin xalqa verə biləcəyi bir şey yoxdur. İranda sosial-iqtisadi durumun çox ağır olduğunu hamımız bilirik. Ciddi böhran var. İllərdir bu böhran davam eləyir. Və bu rejim gətirib ölkəni dünyadan təcrid eləyərək, ölkəni ağır sanksiyalar şəraitində idarə eləməyə çalışır. Əslində, məsələn, mən düşünürəm ki, əslində rejim bu sanksiyaların olmasında da maraqlıdır. Yəni, bunun özü də bu xarici düşmən obrazını gücləndirir. Çünki rejim deyir ki, görürsünüz mü, Amerika, Qərb bizi məhv eləmək istəyir. Ona görə bizə qarşı sanksiyaları tətbiq ediblər, biz onlara qarşı mübarizə aparmalıyıq. Amma bütün bu siyasət məhz daxildəki problemləri həm də diqqət mərkəzindən yayındırmağa yönəlib. Şahin əm, sizin də qeyd etdiyiniz kimi, təbii ki, İranı qıcıqlandıran əsas məsələlərdən biri Azərbaycan və Türkiyə arasında münasibətlərdir, türklərin birliyidir. Necə düşünürsünüz, türk birliyinə qarşı İranın mübarizə aparmaq gücü varmı və bu cür addımlar atarsa Azərbaycan və Türkiyə birliyinə qarşı rəsmi Bakı və Ankaranın cavabları nə ola bilər? Doğru qeyd etdiniz. Yəni, İran rejimi regionda türk faktorunun güclənməsindən ciddi şəkildə narahatdır. Yəni, onların məsələn Zəngəzur məsələsinə baxışı da əslində buradan qaynaqlanır. Çünki onlar Zəngəzur kommunikasiyasının məhz dəhliz statusunda gerçəkləşdirilməsi ehtimalından ciddi şəkildə qorxurlar. Halbuki, məsələn, Azərbaycan rəhbərliyi dəfələrlə bildirib ki, bizim belə bir niyyətimiz yoxdur. Biz sadəcə oradan bir yol istəyirik Naxçıvana, eyni zamanda Türkiyəyə. Amma İran ehtiyatlanır ki, Azərbaycan və Türkiyənin burada məqsədi bu Zəngəzur yolunu məhz Ermənistan dövlətinin tabeçiliyindən çıxararaq eksterritorial statusda gerçəkləşdirmək niyyətidir, yəni İranın baxışına görə. Və belə bir koridor əgər gerçəkləşərsə, bu İran-Ermənistan quru əlaqəsinin kəsilməsi anlamına gələcək və İranın Cənubi Qafqaz regionuna çıxışı tamamilə Azərbaycandan asılı duruma gələcək. İranı ciddi şəkildə narahat edən həm də budur. Başqa bir tərəfdən onların baxışına görə belə bir koridor İranı Ermənistandan təcrid eləməklə həm də İranın Qara dənizə çıxışını bağlayır. Çünki belə bir nəqliyyat proyekti var, Qafqaz dəhlizi adlandırılan, yəni
Hind okeanından yüklərin İrana gəlməsi, oradan quru yolu ilə Ermənistana taşınması, Ermənistan üzərindən dəmir yolu ilə Gürcüstana və oradan da Qaradəniz üzərindən Avropaya çıxarılması. Yəni, belə bir Qafqaz dəhlizi adlanan ideya var. Hələ ki, bu kağız üzərində qalır. Yəni, İranın nöqtəyi nəzərinə görə bu Zəngəzur koridoru bunların bu proyektinə də əngəl törədəcək və İranın Gürcüstan üzərindən Qaradəniz vasitəsilə Avropaya çıxışını bağlayacaq. Başqa bir tərəfdən, yenə onların baxışına əsasən, İranın şimal sərhədlərində bu Türk qurşağının yaranması, yəni İranın şimal sərhədlərini bu qurşağın əhatə etməsi İranın Avrasiya coğrafiyasına da quru vasitəsilə çıxışını ciddi şəkildə məhdudlaşdıracaq. Yəni bu halda İranın bu Avrasiya çıxışı ancaq Əfqanistan üzərindən həyata keçirilə bilər ki, Əfqanistandakı vəziyyətdə hamımız bilirik, oradakı daimi xroniki qeyri-sabitlik İranın digər Avrasiya ölkələri ilə əməkdaşlığına mane olan məsələlərdən biridir. Başqa bir tərəfdən bugünkü Əfqanistana hakim olan Taliban rejimi ilə də İranın münasibətləri heç də problemsiz deyil. Yəni bu baxımdan İran bu öz şimal sərhədlərində bu Türk qurşağının yaranmasından da ciddi şəkildə ehtiyatlanır və bu Türk qurşağı həm də o bayaq qeyd etdiyim kimi regionda Türk faktorunu gücləndirir. Bu da öz növbəsində İran daxilinə təsirsiz qala bilməz. Yəni İrandakı türk dilli xalqların ruhlanmasına və onların da bu inteqrasiyaya, yəni türk inteqrasiyaya meyl etməsinə gətirib çıxara bilər. Bax, İranın bütün bu narahatlıqları, bütün bu aqressivliyi burdan qaynaqlanır. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan ötən həftə İran və Ermənistanla sərhəddə yerləşən Zəngilana səfəri görünən odur ki, İranda ciddi narahatlıq doğurub. Çünki elə o hərbi təlimlər də bu səfər ərəfəsində gerçəkləşdirdilər və səfər zamanı da İranın Xarici İşlər Naziri Ermənistana səfər etdi. Bəli. Və tez-tələsik qafanda bir İran konsulluğu da açıldı. Hazır ki, yəni bugün üçün həmin konsulluğun belə yarımçıq binanın istifadəyə verilməsi bu ölkələr üçün nə anlama gəlir? Yəni onlar bu konsulluğun açılmasını da məhz bu ərəfiyə özləri qəsdən, şüurlu şəkildə saldılar. Hərbi təlimləri də qəsdən bu ərəfəyə təsadüf etdirdilər. Çünki yəni Prezident Erdoğanın bura gələcəyi tarix məlum idi. Bəli. Əvvəlcədən də məlum idi ki, Zəngilan havalimanının açılmasında Türkiyə Prezidenti və nümayəndə heyəti iştirak edəcək. Özləri qəsdən bu hadisələri bu ərəfəyə saldılar ki, nümayiş etdirsinlər ki, biz də bu bölgədə varıq, bizim də maraqlarımız var, biz də lazım gəlsə öz maraqlarımızı həyata keçirmək üçün hətta hərbi gücdən istifadə edəyərik. Yəni bu bir növ bir nümayiş xarakteri daşıyır. Bu konsulluq məsələsi də məncə diqqətdən kənarda qalmamalıdır. Bu da bayaq qeyd etdiyim İranın Zəngəzur proyekti ilə bağlı narahatlıqlarından qaynaqlanır. Və konsulluğu da gətirib məhz Zəngəzur coğrafiyasında açdılar. Qafan, bilirsiniz ki, Zəngəzura aid olan bir yerdir. O konsulluqda aydındır ki, sadəcə bir diplomatik nümayəndəlik olmayacaq. O konsulluq örtüyü altında bilirsiniz ki, İranın hərbi, kəşfiyyat strukturları da orada çox aktiv fəaliyyət göstərəcəklər. Yəni bu konsulluğun da açılması məhz bu Zəngəzur layihəsindən İranın duyduğu narahatlıqdan irəli gələn bir məsələdir. Şahin bəy, qeyd etdik ki, İranda 35 milyon azərbaycanlı yaşayır və buna baxmayaraq onlar öz hüquqlarından, ana dilində yazmaq, oxumaq hüquqlarından məhrumdurlar. Halbuki azlıq təşkil edən ermənilər üçün bütün şərait yaradılıb İranda. Necə düşünürsünüz, hazırki vəziyyətə baxanda Cənubi Azərbaycanlılar da artıq öz haqlarını tələb etmək üçün bir addım atmalıdırlarmı? Şübhəsiz ki, atmalıdırlar. Zaman-zaman İranda kütləvi aksiyalar olur və son həftələrdə də bilirsiniz ki, o bir xanımın polis bölməsində öldürülməsindən sonra İranı etirazlar bürüdü, o cümlədən Təbrizdə də aksiyalar oldu. Amma burada mənim hiss elədiyim problem, düzdür, indi biz bütün detallara hakim deyilik. Bir, İran biraz qapalı toplum və qapalı dövlət olduğu üçün biz orada baş verənlərin bütün sıxpaqlığı ilə xəbər tuta bilmirik. Amma burada bir əsas problem təşkilatçılıq problemidir. Ümumiyyətlə, İrandakı etiraz aksiyalarının uğursuzluqla yekunlaşmasının əsas səbəbi orada bir təşkilatçılığın olmamasıdır. Liderliyin olmamasıdır. Yəni, müəyyən bir struktur lazımdır ki, bu aksiyaları koordinasiya eləsin, bunlar idarə eləsin və müəyyən bir məqsədə doğru yönəltsin. Bu baxımdan təkcə azərbaycanlıları yox, bütün İran xalqlarının, yəni rejimdən narazı olan xalqların əsas problemi bununla bağlıdır. O cümlədən də bizim soydaşlarımızın da məncə əsas problemi bununla bağlıdır. Hər hansı bir, mənim bildiyimə görə, yəni hər hansı bir ciddi, onları birləşdirən ciddi bir təşkilat yoxdur və hamının qəbul etdiyi bir lider yoxdur. Və belə əslində bunun səbəblərindən biri də odur ki, bu cür aktiv insanlar ön plana çıxanda rejim dərhal onları represiya məruz qoyur. Dərhal onları həbs eləyir, zindana atır.
suiqəstlər təşkil edir. Yəni bu liderlərin niyə ortaya çıxmamasının səbəbini araşdırsaq, bunun kökündə dayanan əsas səbəb budur. Ona görə bu etiraz aksiyalarında bir nəticə hasil olmur. Amma mənim inanmama görə bu İran rejiminin bu siyasəti əvvəl-axır rejimin çökməsinə gətirib çıxaracaq. Yəni mən İran dövlətinin bugünkü şəkildə İran rejiminin bir dayanıqlı bir rejim olduğuna şübhə eləyirəm ciddi şəkildə və İran daxilindəki bu ağır problemlər və getdikcə də ağırlaşan, dərinləşən problemlər məncə əvvəl-axır bu rejimin süqutuna gətirib çıxaracaq. Bu aksiyaların davam edəcəyini düşünürsünüz? Bəli, aksiyalar davam edəcək. Yəni bu səbəblə olmasa belə yaxın gələcəkdə başqa bir səbəbdən bu aksiyalar yenidən baş qaldıra bilər. Bəli. Kimi, amma yatırılıb belə deyə davam etməyib. Yəni bunlar aydındır ki, olacaq bu aksiyalar. Sadəcə olaraq burada yenə qeyd edirəm ki, çalışmaq lazımdır ki, bu rejimin o süqutu anı yaxınlaşanda və yetişəndə biz buna hazırlıqsız yaxalanmayaq. Yəni həm Azərbaycan dövləti olaraq, həm də oradakı bizim soydaşlarımız olaraq. Yəni bu prosesi hazırlıqsız yaxalansaq, onda öz hüquqlarımızı yenə əldə edə bilməyəcəyik. Şahin, bilirsiniz ki, Prezident İlham Əliyev Türk Dövlətləri Təşkilatının baş katibi ilə görüşdə ölkəmizdən kənarda yaşayan azərbaycanlılara, həmçinin də İranda yaşayan cənubi azərbaycanlılara dəstəyini ifadə etdi və bildirdi ki, biz dünyada yaşayan azərbaycanlıların öz dilini, ənənələrini qoruyub saxlamaları üçün əlimizdən gələni edəcəyik. Sizcə dövlət başçımızın bu sözləri cənubi azərbaycanlılar üçün bir təkan olacaq mı? Şübhəsiz ki, olacaq. Yəni hətta müharibə dövründə yadınızdadırsa bu Cəbrayılın o araz boyu ərazilərin işğaldan azad olunmasından sonra bu fakt necə ciddi təsir göstərmişdi cənubdakı soydaşlarımıza. Hətta arazın o tayına toplaşıb Azərbaycan əsgərlərini alqışlayan insanlar da var idi. Şübhəsiz ki, onlar, yəni cənubdakılar buradakı prosesləri çox diqqətlə izləyirlər və hər zaman əlbəttə ki, həm Azərbaycan dövlətindən, həm də Azərbaycan xalqından bir dəstək gözləyirlər. Yəni biz o dəstəyi ehtiyatla da olsa verməliyik. Yəni indi dövlət təbii ki öz siyasətində daha ehtiyatlı olmağa məcburdur. Çünki yəni hər halda dövlətlərarası münasibətlər var və bu məsələlərə çox da emosional yanaşmaq doğru olmaz. Yəni Azərbaycanın da xarici siyasətinə biz nəzər salsaq görürük ki həmişə praqmatizm hakim olub Azərbaycan xarici siyasətinə. Amma yəni biz toplum səviyyəsində özümüzü və xalqımızı bayaq qeyd etdiyim o məqama hazırlamalıyıq. Yəni İran rejiminin bir süqut anı yaxınlaşarsa və çatarsa biz o məqama hazır olmalıyıq. Həm Azərbaycan xalqı olaraq, həm də İrandakı soydaşlarımızla da, oradakı aktivistlərlə də əlaqələri yavaş-yavaş fəallaşdırmaq lazımdır. Yəni bunu dövlət eləməyə bilər rəsmi səviyyədə, amma toplum səviyyəsində buna məncə bir əngəl yoxdur. Yəni biz toplum səviyyəsində o insanlarla, cənubdakı insanlarla, onların aktivistləri ilə, irəli çıxan şəxsiyyətləri ilə bir yavaş-yavaş əlaqələr qurub o məsuliyyətli tarixi ana bir hazırlıq görməliyik. Şahin əm, təəssüflə qeyd etməliyik ki, bugün Azərbaycanda İranın təsirində olan qruplar da var. Hətta mən sosial şəbəkələri izləyəndə cənubi azərbaycanlıların öz haqlarını tələb etməsinə qarşı çıxanları da görürəm. Bəli. Bu insanlarla mübarizəni hansı yolla apara bilərik? Necə düşünürsünüz? Çox qısa, çünki bu biraz çətin problemdir. Bəli. Çünki yəni söhbət bizim vətəndaşlarımızdan gedir. Bəli. Yəni biz onların tutaq ki, hamısını repressiya eləyib tutaq ki, həbs eləyə bilmərik. Amma sadəcə olaraq ayıltmaq olar ki, insanlar, yəni İranın təsirindən çıxsınlar. Çünki İran təbii ki öz mənafeyi üçün bu insanlardan bəli, yəni, istifadə edir. Azərbaycanın müstəqillik dövründə İran təbii ki burada öz maraqlarını yeritmək üçün ciddi işlər aparıb, o cümlədən də bizdən bir çox gəncləri aparıb İranda təhsil veriblər və yaxud da İrandan bura gələn dini emissarlar burada gəncləri alladıb yoldan çıxarıb onlara İran rejiminin maraqları nöqtəyi nəzərindən təbliğat yeridib beyinlərə. Bu proses təəssüf ki gedib. Təbii ki bunun qarşısını almağın əsas yolu həm bu İrandan gələn emissarların qarşısını almaq, təbii ki buna heç bir şübhə yoxdur. Dövlət bu işi görməlidir. Hı. Amma yəni bizim vətəndaşlarla bağlı da yəni açığı, yəni maarifçilikdən başqa bir effektiv yol yoxdur. Yəni maarifçilik apararaq onları ayıldaraq, onlara İran rejiminin gerçək simasını göstərərək biz onları bu yanlış yoldan çəkindirə bilərik. İnşallah alınar deyək. Çox sağ olun Şahin mənim. Siz təşəkkür edirəm sizə maraqlı söhbət üçün. İstəyir tamaşaçılar, Diqqət Mərkəzinin qonağı siyasi şərhçi Şahin Cəfərli idi. Biz onunla İranın Azərbaycana qarşı qərəzli siyasəti istiqamətində müzakirə apardıq. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.